Bir məskunlaşma düşünün ki, varlığı boyu həm orada yaşayan insanlar tərəfindən, həm də kənardan dünyanın ən pis qəsəbəsi kimi yadda qalsın. Yoxa çıxandan sonra illər keçsə də xatırlansın. Əfsanələrə mövzu olsun. Gəlin bu videoda əfsanəvi hekayəsi və bu günə qədər rast gəlmədiyimiz faktları ilə Pirat qəsəbəsi Port Royal-ı tanıyaq. Port Royal sadə bir polis məntəqəsindən sürətlə inkişaf edən bir şəhərə. Port Royal ilk dəfə qurulduqda şəhər yox, İngiltərənin Karib dənizində müstəmləkə etdiyi Yamayka adasındakı Kingston limanını qoruyan kiçik bir post idi. Lakin 1585-1604-cü illərdəki İngiltərə-İspan müharibəsinin başlaması ilə Port Royal'ın da taleyi dəyişdi. İngilis koloniyaları olan Yamayka, Kuba, Meksika və Orta Amerika kimi İspan koloniyaları ilə əhatə olunmuşdur. Böyük adanı tək başına qoruya bilməyəcəyini anlayan İngiltərə hökuməti Karib dənizinin məşhur quldurlarının köməyinə müraciət etdi. Piratlarla bir razılaşma əldə edilir. Razılığa əsasən İngiltərə pirat qənimətinin 1/4-ni alacaq. Bunun müqabilində quldurlar Port Royal adlanan strateji baxımdan əhəmiyyətli İngilis forpostunda yerləşəcəkdi. Port Royal İspan ticarət yollarının mərkəzindəki strateji yerləşməsi səbəbindən seçildi. İspaniya, Kuba arasındakı Havana limanı kimi əhəmiyyətli Karib dəniz limanlarına səyahət üçün Port Royal seçməlidir. Bu, otlağa çatmaq üçün timsah dolu çaydan keçən zebra sürüsünə bənzəyir. Bu şəkildə Port Royal həm dünyanın ən sürətli inkişaf edən şəhərinə, həm də dünya piratçılığının paytaxtına qayıdır. Limandan açılan ilk donanmalar 75 milyon dollar sərvət gətirir. Port Royal'ın əsas dolanışığı oğurlanan İspan xəzinələri idi. Bu xəzinələr quldurları, vətəndaşları və yerli ticarət mərkəzlərini zənginləşdirdi. Buna görə Port Royal quruldu. Uyğun olmayan yerə görə batana qədər bu əmri davam etdirdi. O qədər ki, şəhər indiki Karib dənizi ticarətinin cilovunu əlinə aldı. Tezliklə varlanmaq üçün bir çox tacir İngilis limanlarından gəmi ilə buraya gəlirdi. Lakin şəhərin adı tezliklə pislənəcəkdi. Bəs Port Royal dünyanın ən günahkar şəhəridir? Bu sualın cavabı qismən bəli kimi izah edilə bilər. Çünki tarixi qeydlərdən və qazıntılardan aydın olduğu kimi, şəhərdə 17-ci əsr Londondan daha çox bar və meyxanalar var idi. 8000 əhalisi olan yarımadada hər 10 sakin üçün bir bar meyxana var idi. Zinakarlıq həmişəkindən daha çox artmışdı. Port Royal şəhərinə gedən Avropa xalqı zənginləşəcəkləri şəhəri, bu şəhəri mədənləşdirmək mümkün deyil və ya hər cür pozğunluq və günahlarla doludur. Günahların qoxusunu bir neçə mil uzaqdan duyursan kimi sözlərlə amansızca lənətləyirdi. Karib dənizinin ticarət mərkəzi dünyanın ən yaxşı qorunan sualtı şəhərlərindən biridir. 18-ci əsrin əvvəllərində Port Royal'ın pis imicini silmək üçün normallaşma addımları atıldı. Lakin bu dəfə bölgədə qul ticarəti geniş vüsət aldı. Zamanla bugünkü Yamaykanın himayəsinə keçən Port Royal keçid dövründə edam adasına çevrildi. Bir çox dəniz quldurlarının, xüsusilə Charles Vane, Clicquot Jack və Mary Read kimi dünyaca məşhur dəniz quldurlarının edamları nümunə olaraq Port Royal'da həyata keçirilib.
Bu prosesdə cəmi bir ay ərzində 41 yüksək rütbəli dəniz qulduru edam edilib. Port Royal şəhərinin tək bir zəlzələ ilə qərq olduğu gün adi bir gün kimi başlayır. Ticarət günəş doğmadan başlayır. Ticarət gəmiləri və pirat gəmiləri həmin gün oğurladıqları malları boşaltmaq üçün limanı doldururlar. O anda saat günortadan əvvəl göstərdiyi kimi Yamayka adasının hamısında 7 bal gücündə zəlzələ baş verir. Zəlzələnin təsiri ilə qumda mayeləşmə baş verir. Sərt qum səthi bataqlığa çevrilir. Şəhərin üçdə ikisini özü ilə aparır. Ardınca gələn tsunami ilə şəhərin batmaz hissəsi dağılır. Sonda ümumilikdə 2000 nəfər və ya şəhərin 4də biri ölür. Şəhərin üçdə ikisi necə batdı? Şəhərin qurulduğu ərazinin qumlu bir torpağı var. Yamayka isə Şimali Amerika qırılma xətti ilə Karib dənizinin qırılma xətti arasında tam ortada yerləşir və iki plaka da daim hərəkətdədir. Bu, Karib dənizindəki ən böyük 3-cü adanı dünyanın ən təhlükəli zəlzələ bölgələrindən birinə çevirir. Bundan əlavə, şəhər 3 ilə 4 mərtəbəli yaşayış yerlərindən, daha dar yollardan və küçələrdən ibarət idi. Bu o demək idi ki, zəlzələ olacağı təqdirdə şəhərdə sığınacaq ola biləcək bir yer yox idi. Ona görə də əhalinin çoxu həlak olmuşdu. Bu gün Port Royal'dan qalan Degidvi House artilleriya ambarı və batmış şəhərdir. Bu ambar və batmış şəhərcik hər il minlərlə turisti cəlb edir. Eyni zamanda UNESCO tərəfindən qorunur. Xüsusilə dalğıc turizmi ilə maraqlanan insanların tez-tez müraciət etdiyi Port Royal'ın Yamaykaya ciddi iqtisadi dönüşü olduğu da məlumdur. Bəs siz necə? Əvvəllər Port Royal əfsanəsini eşitmisiniz və Port Royal haqqında nə düşünürsünüz? Bu haqda öz fikirlərinizi şərhlərdə qeyd edin. Növbəti videoda görüşənədək. Sevgi və hörmətlə mən Yusif İsaq.